62 yaşında kişi xəstə. Silikiyası xərçəngi dövrə görə 2 kurs neoadjuvant kimioterapiya almışdı. Hal-hazırda laparoskopik stiklomiyi icra elədik. Gördüyünüz kimi silikiyasıdır, prostat vəzidir. Silikiyası prostat vəzi. Arxa divarı baxdığımız zaman vaz deferens, prostat vəzi, vaz deferens. Burası seminal vezikuldur. Eyni strukturalar diğer tərəfdə müşahidə olunur. Silik səsi tam ətraf toxmalarından bir yerə xaric edildiyini hal-hazırda bağırsaqlardan silik səsi rezervuar əməliyyatına icra edəcəyik.